Prezident İlham Əliyev Fəxri Xiyabanda görkəmli oftalmoloq alim Akademik Zərifə Əliyevanın məzarına ziyarət edib. Məzar üzərinə gül dəstəsi qoyub, xatirəsini ehtiramlanıb. Tanınmış dövlət xatimi Əziz Əliyevin və Profesor Tamirlan Əliyevin də xatirələri yad edilib, məzarları üstünə gül dəstələri düzülüb. Prezident İlham Əliyev ümummilli lider Heydər Əliyevin məzarını da ziyarət edib.